Bismillahirrahmanirrahim. Allahümme salli ala Muhammedin və ali Muhammed. Allahın izni ilə təyəmmümün alınma qaydasını diqqətinizə çatdırarıq. Əvvəlcə təyəmmümü hansı hallarda alırıq? Bir neçə hal var. Onlardan biri də su tapmadığımız zaman və yaxud da hər hansısa bir üzürlü səbəbdən sudan istifadə edə bilməyəcəyimiz təqdirdə təyəmmüm edirik. Torpaq, qum, daş, təbaşir, mərmər daşı və s. məmulatlardan istifadə edə bilərik. Hətta onlar da tapılmasa, o zaman əşyalardan paltardır, xalçadır və s. onların üzərindəki toza da təyəmmüm etmək olar. Əvvəlcə insan müəyyən eləməlidir ki, qusul əvəzinə təyəmmüm alır, yoxsa dəstəmaz əvəzinə təyəmmüm edir. Əgər bir insanın qusulu varsa, onda o deyəcək ki, dəstəmaz əvəzi təyəmmüm edirəm, Allaha yaxınlaşmaq niyyəti ilə. İlk əvvəl təyəmmüm etdiyimiz zaman əldə və yaxud alında heç bir maneə olmamalıdır. Hətta alına saçın tükləri də tökülsə, onu gərək arxaya çəkək. Birinci, əllərimizi həmin o təyəmmüm olmalı doğru şeyin üzərinə vururuq. Bir dəfə vurduq, kifayət eləyir. Ondan sonra baxın ovucun aşağı hissəsindən ta saçın tük bitdiyi yerdən qoyuruq və yuxarıdan aşağı fasilə vermədən çəkirik. Bir dəfə çəkəndə həm alın çəkilməlidir tam alına, həm də qaşların üzəri və burunun yuxarı hissəsinə qədər olmalıdır. Hətta biraz artıq da eləsək bəyəniləndir ki, tam əhatə eləsin. Yuxarıdan baxın bir də həm gəlir qaşların üzəri və burunun üstünə qədər. Bu şəkildə oldusa alın tam olur, qaşların üzəri və burunun üstü. Daha ikinci dəfə əlimizi vurmağa ehtiyac yoxdur. Ondan sonra keçirik sol əl ilə sağ əlin üzərinə, biləkdən ta barmaq ucuna qədər. Biləkdən biraz yuxarıdan eləmək bəyəniləndir ki, tam əhatə elədiyinə əmin olaq. Birinci, baxın bu şəkildə. Tam sağ əlin üzərinə barmaqların arasını çəkməyə ehtiyac yoxdur. Ondan da sonra sağ əl ilə sol əldə biləkdən barmaq uclarına qədər etdik və bu şəkildə təyəmmüm tamam olur. Vəssalamu aleykum və rəhmətullah.